Deməli 1.6 motor Sel Plus Sonata. Salam aleykum. Hə, bu bizim aparıcılardır. Bunlarla görüşmək lazımdır ki, maşın lazım olanda vaxtında yaşılını yandırsın. 7300 dollardan 2023-cü il. Maşının bir böyrü işlənməlidir. Maşına alınacaq şey, qalan şey dəmirçi falan söhbətlərdir. Yox, dəmirçi deyəndə ki, qapısı Tayvanla alınıb qoyula bilər. Arxa qapı ilə bu qapını Tayvanla alıb, krıla ilə qabaq krıla işlənməlidir. Faranın şüşəsidir. 4 dənə disk lazımdır. Vacib bu maşına birinci 4 dənə disk alınmalıdır. Yəni diskləri o deyil. Bir sözlə koja salondur, heç bir aerobaka atmayıb. 2023-cü ildir. VIN kod bu, bir dənə aerobakını təsdiqləyim. Panoramik lukla koja salon. Yəni Serpilusu da, yəni aparatura ilandır, Bose aparatura ilandır. Salonu bax belə səliqəli. O tərəf güzgünün içi yoxdur. Bax, birkasına da gəlin baxaq. Birkası 2022, Carfax kodu burada. Elektron sizeniklər, xətt izləmə falan. Bax belə, maşının bir böyrü işləməli. 2 dənə MT qapı alıb, burada üstünə qoyub, o üstündəkiləri də ona yığıb, belə yola sal. Disk təkəri də burada dəyişmək olar. Təxminən disk təkəri hamısı bir yerdə, bu razmerdə 8 dollar falan pul eləyəcək, təkər qarışıq, təzə.